Realdasız. Ölkədə vaksinasiya prosesi sürətlə davam edir. Hazırki mərhələdə 40 yaşdan yuxarı şəxslər və insanlarla sıx kontaktı olan peşə sahibləri vaksinasiya olunurlar. Təfərrüatları Təbibin Departamenti rəhbəri Aygün Əliyeva ilə danışacaq. Aygün xanım, sizi xoş gördük. Vaksinasiya ilə bağlı proses hazırda nə yerdədir ölkəmizdə? Bildiyiniz kimi COVID-19 xəstəliyinin yayıldığı ilk gündən başlayaraq dövlətimiz bütün resurslarını bu mübarizəyə sərf eləyib və hələ ki dünyada xəstəliklə mübarizə üçün effektiv dərman vasitəsi tapılmadığından vaksinasiya və vaksinasiya vasitəsilə profilaktika ən təsirli üsuldur. Yanvar ayının 18-dən başlayaraq ölkəmizdə öz vətəndaşlarını vaksin edən ilk 30-luğa daxil olub, yəni dünyada 30 ölkə bu prosesə başlamışdı, Azərbaycan da bu prosesin içində idi. Və artıq 900 mindən artıq vaksin tətbiq olunub insanlara, onlardan 300 mindən artığı artıq ikinci dozanı qəbul edib, 600 mindən çox vətəndaş isə yalnız birinci dozanı hələ ki qəbul edib. Bilirsiniz ki, bu proses strategiya əsasən həyata keçirilir. Vaksinasiya strategiyasına görə ilk olaraq yanvar ayının 18-də tibb işçilər bu prosesə cəlb olunub, daha sonra mərhələli şəkildə 65 yaşdan yuxarı, 50 yaşdan yuxarı və 40 yaşdan yuxarı vətəndaşlar da bu prosesin iştirakçısına çevriliblər. Strategiyada nəzərə tutulur ki, əhalinin ilk növbədə mühüm qrupu, tibbi cəhətdən risk qrupu sayılan hissə bu prosesə cəlb olunsun. Daha sonra mərhələli şəkildə bütün əhali qrupları üçün şərait yaradılacaq. Biz risk qrupu deyərkən birbaşa əhali ilə təmasda olan qrupu nəzərdə tuturuq. Burada aiddir hüquq mühafizə orqanlarının əks epidemik tədbirlərə cəlb olunan hissəsi, asan xidmət, dost mərkəzi əməkdaşları, ictimai nəqliyyat sektorunda çalışan əməkdaşlar və digər əməkdaşlar. Artıq aprelin 2-sindən başlayaraq dövlət qurumlarının gələn çox sayılı müraciətlər nəzərə alaraq, eyni zamanda tibb məntəqələrində sıxlığın qarşısını alınması üçün artıq səyyar briqadalar təşkil olunub. Təbib tərəfindən təşkil olunan səyyar briqadalar ilk olaraq aprelin 2-si bir sayılı asan xidmət mərkəzində olub. Daha sonra mərhələli şəkildə biz 5 asan xidmət mərkəzində olmuşuq. Eyni zamanda Azərişıq Açıq Səhmdar Cəmiyyətində, Azərqaz İstehsalat Birliyində, Dövlət Neft Şirkətində artıq iştirak eləmişik. Bugün təxminən günün sonuna qədər 200-dən artıq əməkdaşın könüllü şəkildə öz iş yerindən ayrılmadan vaksinasiya cəlb olması nəzərə tutulub. Ümumilikdə isə bu günlər ərzində 500-dən çox dövlət qurumu əməkdaşı könüllü şəkildə bu prosesin iştirakçısına çevriliblər. Eyni zamanda bildirim ki, bütün müəssisələrdə vaksin qaydalarına, vaksinasiyanın vurulma qaydalarına tam riayət olunur. Belə ki, bütün qurumlarda vaksinasiya otaqları, qeydiyyat otaqları, eyni zamanda postvaksinal gözləmə otaqları təşkil olunur və briqadamız bütün zəruri tibbi və gigiyenik vasitələrlə tam təmin olunub. Eyni zamanda bizə müraciətlər davam edir. Biz gələcək mərhələdə ADU Universitetində mətbuat şurasında, eyni zamanda vəkillər kollegiyasında bu prosesi davam etdirməyə çalışacaq. Hazırda hansı vaksindən istifadə olunur ölkəmizdə? Hal-hazırda ölkəmizdə Coronavac vaksindən istifadə olunur, amma gələcəkdə insanlar üçün seçimlər artacaq. Onlar öz seçimləri ilə vaksin ola biləcəklər. Aygün xanım, insanlarla sıx kontaktda olan peşə sahiblərindən elə biri də jurnalistlər hesab olunur. Baxın, biz jurnalistlərin vaksinasiya prosesi nə zaman nəzərdə tutulur? Jurnalistlərin vaksinasiya prosesi Mətbuat Şurası tərəfindən təşkil olunacaq. Belə ki, Mətbuat Şurası artıq bununla bağlı təbbə müraciət edib və bu müraciət nəzərə alınıb. Yaxın günlərdə təbbin növbəti səyyar briqadası Mətbuat Şurasının təşkil etdiyi məntəqəyə gedəcəklər. Əgər hansısa jurnalistlər vaksin olmaq istəyirlərsə, onlar Mətbuat Şurasına müvafiq olaraq müraciət edə bilərlər və Mətbuat Şurasından bizə gələn siyahlar nəzərə alınmaqla ora briqadalar göndəriləcək. Təşəkkür edirik. Uğurlar, çox sağ olun. Xatırladım ki, müsahibim Təbibin Departamenti rəhbəri Aygün Əliyeva idi. Bizdən isə hələlik bu qədər, izləmədə qalın.